Salam millet, axır ki gəldik çıxdıq. Biz sizə bugün öz layihəmizi təqdim edirik. Biz Amerika Birləşmiş Ştatlarının San Francisco şəhərindəyik. 41 dərəcə istidir. Amma əslində dəyiş bağlarına bitdik. İstədiyi, filmlərdə gördüyü, arzuladığı bir layihəni sizə təqdim edir. Hasarsız, belə deyək, mənim evim, mənim qalam silsiləsindən olan belə bir pilliqrim bir layihədir. Gəlin layihəni göstərək sizə. Hal-hazırda evin sərhədi, qırmızı xətti burada keçir, gördüyünüz kimi. Eksteriyer, boya, əhəng daşı və taxta teksturalı alüminyum üzləmədən ibarətdir. Adətən olur ki, siz evə gəlirsiniz, amma həmişə də evə daxil olmağa ehtiyac yoxdur. Bir 5-10 dəqiqəlik nəsə işiniz olur, nahara gələ bilərsiniz. Belə bir avtomobil üçün belə bir tamburu var. Həm də həyət yanı sahədə maşın olmasın deyə biz maşınları həm burada, həm qarajda, həm də yan tərəfdə indi biraz da sizə göstərəcəyik. Yerləşdirməyi düşünmüşük və layihəmizdə də birinci növbədə onu düşünürük ki, parklanma rahat olsun. Yəni küçədə parklanma olmasın, küçəni göstər. Küçədə parklanma olmasın. Narahatdır, digər avtomobillər keçə bilmir. Köhnədə yadınızdadır, belə bir cib düzəldirdilər. Belə deyək, o cibin daha müasir formasıdır, daha gözəl. Və özünüz görürsünüz ki, biz buranda yaşıllaşmasından və yaxud da digər bakırın maraqlı atıq kimələrəlməyindən göstərir ki, biz bu sahəli bura bizimdir, yəni çöl olsa da. Evə daxil olmaq üçün qarajımız və bərkəni sahəyə daxil olmaz. Doğru gizək bir darvazamız var. Evin əsas girişi. Bu gördüyünüz qapı pivot qapıdır. Onu birazdan sizə açılmasını göstərəcəyik. Yaşayış var, onun üçün yümbülvari ola bilsin ki, onu hiss edəsiniz. Ona görə bizi üzüldü sayın. Amma çalışdığınız qədər səliqəlidir. Sağ olsun, ediyəsi dostumuz. Buradan avtomobili saxlayarkən siz birbaşa həyətə daxil ola bilərsiniz evə girmədən və axşamlar orada dincələndə də öz avtomobilinizi burada seyr edə bilərsiniz. Ona görə maraqlı marka ala bilərsiniz. Bu hissədən isə siz birbaşa evə daxil olursunuz. Avtomobil saxlayandan sonra qeyd edeyim ki, qarajımız istifoldan təmin olunubdu ki, qışda da avtomobilin içi havalı olsun. Buradan biz evə daxil oluruq. Onu biz sizə birazdan göstərəcəyik. Amma indi biz
Həyətiyan sahəni gedəyim. Əgər biz darvaza tərəfdən daxil olsaydıq, darvaza hissəsindən daxil olanda artıq həyətiyanın sahəni tam görürük. Buna da biz 2-3 avtomobil daxil ola bilər. O da burada olarkən torpaq sahəsində maşın olmur. Yəni. Bu çox vacib məsələdir. Hər günlük bu ağaç havasında yeni əsrikdə bu böyük belə bir balı da var. Gördüyünüz kimi binamızın daxili fasadında boya, dediyimiz alüminyum düzləmə və tay yaşı var. Belə bir stereo. Gördüyünüz kimi maraqlıdır. Ona görə bu hissədə oturanda həmişə sərin olur. Burada biz planlaşdırmışıq yay mətbəxi, hal-hazırda hazırlanır. Yay mətbəximiz olacaq. Su terasımızda isə axşamlar dincəlir. İstirahət edirlər. Əlavə olaraq, hovuz darıxdırıcı olmasın deyə bax, belə bir şüşə yerləşdirmişik ora. Orada da uşaqlar üçün maraqlı üzəndə rəqqaları buradan belə bir şey eləmək olur. Səsəl edir. Zal istəmsidir. Əziz dostlar, bu mətbəxdir. Hər ikisi də bu terasaya çıxışı var. Əlavə olaraq həyətiyanın sahəmizdə, burada yaşıllıq zonamızda, axşamlar səhərində burada dindələ bilərdik. Qaz, necə deyərik, işıq, su yoxdur, su da var. Musiqi kolonkaları, hər şey burada quraşdırılıbdır. Çalışarıq bir gecə videosunda da bunu sizə göstərək. Gidəyən evə baxalım. Əziz dostlar, biz evə daxil olduq. Hal-hazırda bu interyerin müəllifi Hacı Salamın, salamın, salamın. Yaxın deyəcəksin, o olacaq, səhsiz deyəcəksin. Mən bu evin interyerin müəllifiyəm. Mən burada biz döşəmədə keramografiya istifadə eləmişik. Ev tam stikolla təmin olunur. Bütün interyer verdiyimiz dizayn uyğun hazırlanır, tərtib edilir tamamilə. Lüstrlar var, stol, divan, hamısı interyer uyğun hazırlanır. Gördüyünüz buzlarda biz MDF paneldən istifadə eləmişik. Tamamilə MDF-dir bu. Bizdə Swiss-də həmçində MDF-dir, dekorativ boya tekstil alır, qəşəm tekstil alır. Mən də bir ala verim, əziz dostlar, burada gördüyünüz kimi zaldan çox maraqlı mənzərə açılır. İncəmə zonasına, bayaqdan danışdırdığı kimi. Və hətta bizim mətbəximiz də o hissəyə rahat xidmət eləmək üçün orada yolu var, mətbəxtdən, yarın baxaq.
dürüst değilim. Bildiğimiz gibi evde yaşayış var. İcazı almışız diye çekilin. Ama sizin için de yaşını gördüğünüz gibi bize hayat burada devam edeyim. Buradan da erken sahen göster için. Bu merkebede biz perdelerden istifade edelim. Çünkü merkebede aktif hayat var. Daima perde burada hem de bizim ünlüsümüze ultramedelerin uygun olmadığı için bu merkebede biz aktive cihazlardan istifade edelim. Hansın ki ışık bırakır ve görüntü de bırakır ki sabah bunu aşağı salsanız da oradaki başka hadiseleri nezaret edebilirsiniz diye. Bu ışıkları size göstererek arkadaşlar bunları ben nömrəsini koyacağım. Rəşad Seyidov düzəldi, bizim dostumuzdur. Bizim interior dizaynda hazır istifadə edildiği modeli, misal üçün biz tapa bildiyik, misal çoxsunu takırıq. Olur ki, eksklüziv olarak ışıqları indoor düzeltmək üçün biz Rəşad'a müraciət edirik. Baxın da, Rəşad'ın ışıqları. Ümumiyyətlə, buradaki mebel işindən adı danışanda dayan. Bu mebel işləri də avantaj mebel görür. Şamil Hüseynov, ona sözü təşəkkürünü bildirirəm ki, bizim interyerimizi bir-bir təhdir verir. Həmçəkçi kimi bizi də sifarişini çox razı salır. Mebellərimiz kolizyon ithalədir. Sevimli ithalımız. Divan və bu masa kolizyon ithalədir. Deyəsiniz ki, bu nə pəncərədir? Bu pəncərə ilə biz fasada nəzarət edə bilirik, yola. Baxın, bəlkə biz oradaydıq. Yəni, belə deyək ki, çöl tərəfə bir baxış zor. Bu mərtəbədə həmçinin bir dənə sanitar qovşarı var, ümumi. Gəl, ona baxalım. Sanitar qovşarındakı gördüyünüz bütün keramogranitdə kolizyon İtaliyadır. Sağ olsun, Rauf bizə kömək etdiyi üçün. Qapılardan danışmadıq. Qapılarımız gizli qapılardır. Bu qapıları biz Musa'dan alırıq. Musa'nın nömrəsini mən sizə altda yazılı bütün digər adını çəkdiyim dostlarımızın da nömrəsini altda yazılı sizə göstərəcəm. Onu da götürə bilərsiniz. Burada bir boiler otağımız var. Əziz dostlar, yaşayış gedir ona görə. Görürsünüz ki, yeni köçüklər eləyəsi. Əziz dostlar, bizdə istifadə etdiyimiz şüşə evdə burada. Sürmə, PVC ev sistemi. Bax, belə gözəl bu mənəcərin şüşələnməsində də İftixar Qurbanov sözü təşəkkür edirəm. Gəlin, göstərin sistemlərinə, baxın, bu gözəl sürmə sistemlərini. İftixar Qurbanov da onun komandası qoyur. Və biz qalxırıq ikinci mərtəbəmizə. Hacı burada, bax, belə gözəl bir ablava yaradıb, sağ olsun. Baxın, pirəkən qəfəsəsi. Parçadan, üzvəlifli, adətən pirəkən qəfəsələr darıqdırıcı olur bizdə elə deyil. Və bunların hündürlüyünə baxın. Şamil Hüseynov, əjdahadır. Tam olaraq, baxın, stiksiz. Həmçinin pilləkən də Şamilin içində. Düz tarafa təkliklər çıraqdandır, əziz dostlar. Akşəhərdə də düşən çıraq. Magnit triklər, bu gözəl düz tarafa. İbrahim sağ olsun.
İkinci mertebeye kalkanda biz burada düşünürdük ki bir növ insan özünü daha hissedemez. Bu mertebede yalnız yatak otakları var. Yine Şamil Soylu Erişkin'in sinema aklı yüzü bana düşünüp hazır, sağ olsun. Buna gördüğünüz için kosmetik masadır, bunun da özel isteği sağlıyor. Otağımız var. Hal-hazırda da burada yerleşme işleri gelir, yerleşirler. Maraqlı kreş deyil. Hazır belə bir çivinin yerleşmesini yerleşmişsiniz. Bu çivin yatak bakır, pəncəri tərəfə olur. Çivinle belə yerleşdirə bilərsiniz. Anamda istifadə edildiğimiz Kerman Bəndikdə AKB inşaatı. Sağ olsun Aylin Hanım. Həmişə bizə dəstək olur. Gördüyünüz kimi hamamda da biz çalışdıq. Modern interyerimizə uyğun olaraq Kerem Ağabeyin tam gözəlliyini sizə göstərə bilərik. Aksesuarlarımız modeldir. Bunlar bizi malik kardeşimizindir. Sağ olsunlar, onların da bilmesinler. Videoda altta koyacağım.